Mehmet gördüğünüz bu evde yaşayıb əziz tamaşaçılar. Sonuncu dəfə də bacısının evində olubdu. Və həmən bacısı indi bizə Mehmet'in sonuncu dəfə onlara gəlişi və orada baş verənlər haqqında bizə danışacaqdı. Axşam idi, Mehmet bizə gəldi, qardaşım da, həmən onun balaca qardaşım da bizə ot boşaldırdı. Dedi ki, bacı, uşaq sizdə dursun, mən gedim park var, oranın ışığını yandırım, uşaq gəlib götürəcəm. Daha biraz keçdi, bu oğul Anar bizə zəng elədi ki, uşaq sizdədir, dedim, bəli. Getdi parkın ışığını söndürməyə, yandırmağa, axşam. Elə daha biraz aradan keçdi, gəlin gəldi. Gəlin gəldi, dedim ki, uşaq bizdədir, narahat olma. Elə anı Mamitdə qardaşım da gəldi. Gələndə bu yolda içəri girmədilər heç birə. Öcək bacım da buradaydı. Dedi ki, gedə ya küçə salaxantası, sən bura bugün axırıncı gəl şimdi. Mən sənin küçələrdən... Nə dedi bu sözü? Bu sözü qardaşım da dayanıb, uşaq da dayanıb. Amma uşaq deyir ki, mən Mehmet babamdan gedəcəm. İndi bilmirəm uşağa deyir. Gəlinə deyir, axırı ki, belə bunlar söhbət. Nəysə, uşağı götürdülər. Bəli, uşağı bir yumruq vurur uşağın kürəyini. Şaketini geyindirəndə uşaq qaçdı ki, mən Mehmet babamın yanına maşınla gedək. Uşaq 3 yaş var idi onda. Maşına minmək istəyəndə qardaşım bunu qabaq da çəkdi, oturdu, özü də oturdu, gəlin minmədi. Həmən gün geri qayıtdı yoxsa? Xeyr, qayıtmadı. Halbuki demişdi ki, gələcəm, yemək yiyəcəm. Bəli, bu qardaşıma da demişdi ki, mən gələsəyəm, nə pişirmişəm, demişəm, çorpa kəsmişəm, yay vaxtı. Gəlmədi Xoşqədəm xanım. Səhər açıldı, səhər tezdən mən durdum, malqara saxlayıram, malı saat 6-da sağdım. Saat olar 7, 8-in yarısı həmən yolum. Mən yoldaşım malları aparıb naxıram, evə getdim, yoldaşıma çay çörək verəndən sonra çıxdım çöldə yolun samanını süpürəm. Onda qardaşımın oğlu gəldi, dedi ki, ay Tahirəm, sən niyə burada durursan? Biz Mehmet də deyirik, köçər deyirik, yəni çox. Deyir, köçərəm, rəhmətə gedirdi. Yəni, sizə xəbər verməyir? Elə bil, dünya başmamış. Gəldim içəri girəndə, elə bil ki, şun başımdan 2-3 adam olar həyətdə. Birinci ev yox, orta evdə. Bunun meydini görür, üzünü örtülü görəndə orada mən yıxılmışam üstümə. Skoro gəlir, soruşdum ki, nə olar, madiyin günü qardaş dedi, yatıb yuxuda qal. Bunu apardılar, morq apardılar, biz gözləyirik, bu morqdan gəlsin. Onda bir qonşu dedi ki, az, qardaşımız orada ağaçdan deyirlər, özünü asır. Hayır, oradan şübhələr bizdə yarandı, da apardılar bunu, valla basırdılar. Biz niyə qoydunuz, əgər elə bir söz deyildisə? Siz niyə meydi açıb baxmadınız? Bizi qoymadılar. Biz burada heç kimimiz yoxdur. Xoşqədəm xanım, iki bacı, bir qardaş. Elə bunu morq apardılar, yardılar, gətirdilər. Oradan heç biraz keçmədi. Heç o bir əmimlərim gəlib qəbirsəndikdə basırılan yerdə. Yəni, tələsik basırdı. Bəli, yarım, 11-ə kimi bu insanı basırdılar. Bir dumana düşdük. Hamı şoka düşüb, hamıya deyiblər ki, yatıb yuxuda qalıb. Çöldəkilərə deyiblər, bu ağaçdan asıb, yəni söz bir... Yaxşı, qardaşınız da... axırıncı dəfə sizin yanınızda olmuşdu. O nə danışdı? Harasa getmək, bu evdə qalmaq, evdə ona hər hansı bir təzyiq olub-olmamağın? O dedi ki, əvvəlindən də dedi, ay bacı, mən bu uşaqda evləndirmişəm, o evin yarısından sotuq vermişdi, o evi tikdi qardaşım oğluna. Dedi, onda ev hazırdır. Uşağı da var, onun ikinci ailəsi var, yerdə doxuyan oğlu var, onda gedəndə uşaq körpə idi. Dedi ki, mən gedəsiyəm, bir aylıq obskada götürəsiyəm, mən Şəmkirə gedirəm, həm bir istirahət edəcəm, həm orada yas yeri var ora. Mən gedib, oradan gələndə yoldaşımı gətirəcəm. Həmən bax, bizdə o biri günün, o ölməmişdən, 21-i günü bizdə olub. Bu söhbət edib. O arada onun qayını zəng eləyib, birinci qayını. Ki, ay Mehmet, mən də gedəsiyəm. Gedəndə ikimiz bir gedək, Zakir. Bu da dedi ki, yaxşı. Dedi, amma mən yoldaşımı gətirmək istəyirəm. Dayan. Bəs belə çıxır ki, onda onun yoldaşını gətirməsinə bunun oğlu narazı idi. Bəli, bəli, gəlin də oğuldu. Heç adını belə, o hətta Xoşqədəm xanım, bunu qoyma, onu danışım. O gəlin eşitdi ki, Mehmet rəhmətə gedib də, bizim cəmaat Gəncədədir. O uşağı gətirmişdir, gəlin gəlib mənim kürəyimə nətər vurdu, sanki sən onu niyə qoyursan meydin üstünə, mən nətər qoymayaydım, o da onun balasıdır da. O qarqoyuz qədəm xanım, nə olar qardaşımın əyəqdəyəm, o biləşənlərə qoy biləşənlərə.